Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Əgər siz də avtomobiliniz üçün nəzərdə tutulan təkər ölçüləri haqqında ətraflı məlumat əldə etmək istəyirsinizsə, ekranda gördüyünüz wheelsize.com saytına daxil olmağınız kifayətdir. Sayta daxil olduqdan sonra qarşımızda belə bir səhifə açılır. Bu bölmədə biz həm avtomobilin marka, model və ilinə görə axtarış verə bilərik, bu bölmədə isə sırf təkər ölçülərinə görə. Gəlin ilk növbədə marka, modelə görə axtarış edək. Nümunə üçün marka olaraq Hyundai, il olaraq 2007, model olaraq isə Sonata'nı seçək. Bunları tamamladıqdan sonra səhifədə avtomatik olaraq axtardığımız maşının xüsusiyyətləri əks olunur. Hyundai Sonata NF 2004-dən 2008-ə kimi. Bu dizel 2 mühərrikli, bu isə benzin 2 mühərrik, 2-4 və 3-3. Biz 2-4 mühərriki seçim edirik. Bu bölməni seçdikdən sonra avtomatik olaraq sırf 2-4 mühərrikli Sonata üçün nəzərdə tutulan təkər ölçüləri çıxır qarşımıza. Beləliklə 2007-ci il 2-4 mühərrikli Hyundai Sonata üçün həm 215-55 R17, 225-50 R17, həm 215-60 R16, həm də 225-45 R18, 235-40 R18 təkər ölçülərindən istifadə etmək olar. Bu tam qanunidir və buna görə heç bir cərimə tətbiq edilə bilməz. İndi isə gəlin təkər ölçülərinə görə axtarış edək. Təkərin enini 225 mm seçək, nisbəti 50%, diametri isə 17 seçək. Fikir verirsinizsə, bu təkər ölçülərindən aşağıdakı avtomobillərdə istifadə olunur. Biz yenə də Hyundai Sonata NF modelini axtarırıq və görürük ki, eyni qaydada bu təkər ölçüləri məhz bu model üçün nəzərdə tutulub. Beləliklə, əziz dostlar, siz də öz avtomobilinizin marka, model və ilini yazmaqla hansı təkər ölçülərinin sizin avtomobil üçün nəzərdə tutulduğunu öyrənə bilərsiniz. Sağ olun.